Gözəllik qadına hər zaman xoşbəxtlik gətirmir deyirlər. Valehedici gözəlliyə malik, məharətli səsli müğənni Nəzakət Məmmədova da bu mənada bəxti gətirməyənlərdən olub. Çaylar kimi axara, şimşək olub çaxara. Oxuduğu mahnılarla çoxlarının qəlbinə yol tapan müğənni həyat yoldaşı tərəfindən demək olar ki, hər gün döyülüb, söylürdü. Bir axşam əri müğənnini yenə də möhkəm döyür. Harayına çatan anası ilə bacısı Nəzakəti ər evindən götürüb bir dəfəlik aparırlar. Həmin hadisədən sonra boşanan müğənninin gözəlliyinə, səsinə valeh olan bir çox insan ona elçi düşür. Amma o, balaca Ceyhunu tək başına böyütməyə qərar verir. Əgər uçsa külək kimi Və bir gün, məşhur ifaçıya pərəstişkarlarının birindən məktub gəlir. Həmin məktubu yazan şəxs onun səsinin, özünün gözəlliyi ilə bağlı təriflər yağdırır. Ancaq daha sonra əlavə edir ki, boğazındakı zoba bənzər şişkinlik onun görüntüsünə xələl gətirir. Elə həmin məktubdan sonra müğənni estetik əməliyyat etdirmək qərarına gəlir. Buna görə də Soçidə bu əməliyyatı həyata keçirə biləcək həkim tapır. Təəssüf, əməliyyat zamanı müğənninin yuxu damarı zədələnir və Nəzakət Məmmədova əməliyyatdan sağ çıxmır. Sonradan aparılan istintaq zamanı bəlli olur ki, əməliyyatı həyata keçirən plastik cərrah yox, stomatoloq imiş. Məhkəmə öncə müğənnini saflığından istifadə edib onu tora salan, daha sonra isə canını alan həkimə 9 il iş kəsir. Nəzakət Məmmədovanın oğlunu xalası öz himayəsinə götürüb böyüdür, evləndirir. Evlənəndən sonra Ceyhunun bir qızı dünyaya gəlir. Körpəyə Nəzakət adı verilir. Ancaq nə yazıq ki, nəvə də nənəsi kimi nakam taleyə yaşayır. Oxuduğu institutdan evə qayıdanda Nəzakətin olduğu maşının üstünə ağac aşır. Qızının dərdinə dözə bilməyən Ceyhun da 43 yaşında vaxtsız dünyasını dəyişir. Bilirsən səni, amma kimi